Regionda koronavirus infeksiyasına yoluxma və ölüm hallarında kəskin artım müşahidə olunur. Artıq mütəxəssislərin proqnoz verdiyi payızdakı ikinci dalğa öz qızılcımlarını göstərir. Türkiye'de son sutka ərzində koronavirusdan daha 55 nəfər ölüb. Son 24 saatte 111 min şübhəli virus testindən keçib. Onlardan 1673'ünün cevabı pozitiv çıxıb. Ağır xəstə sayı 1181 nəfər olub. 943 xəstə isə sağılaraq evə buraxılıb. İndiyədək ölkədə 285 minə yaxın şəxs bu virusa yoluxub. 6837 nəfər dünyasını dəyişib. Gürcüstanda son sutka ərzində koronavirusa 57 yoluxma halı qeydə alınıb. Bununla da qonşu ölkədə virusa yoluxanların sayı 1830 nəfərə çatıb. Bu, Gürcüstanda ilk yoluxmanın qeydə alındığı tarixdən ən yüksək sutkalıq yoluxma göstəricisidir. Hazırda 5882 nəfər karantində saxlanılır, 390 nəfər isə stasionar şəraitdə müalicə olunur. Yoluxanlardan 1134 nəfərin sağaldığı, 19 nəfərin isə vəfat etdiyi bildirilir. Şimal qonşumuz Rusiyada son sutka ərzində daha 5363 nəfər koronavirusa yoluxub. Covid-19'a yoluxanların ümumi sayı bununla da 1 milyon 46 min nəfərə yüksəlib. Son sutka ərzində 128 nəfərin pandemiyadan ölməsi ölənlərin sayını 18263 nəfərə çatdırıb. Qeyd edək ki, Rusiya koronavirusa yoluxmaların sayına görə dünyada Amerika Birləşmiş Ştatları, Hindistan və Braziliyadan sonra 4-cüdür. Cənub qonşumuzda sutka ərzində pandemiya səbəbindən vəfat edənlərin sayı hər gün 100 nəfəri keçir. Virusdan ölənlərin sayı artıq 23 minə yaxınlaşır. Yoluxma hallarına görə qonşularından daha çox göstəriciyə sahib olan İranda ümumilikdə bugünə dək 400 minə yaxın yoluxma faktı qeydə alınıb. Ermənistanda isə son sutka ərzində 174 nəfərdə virus aşkarlanıb. Beləliklə, Ermənistanda COVID-19'a yoluxanların ümumi sayı 45326-ya çatıb. Son sutka ərzində virusdan daha bir nəfər ölüb. Ölkə üzrə ölənlərin sayı isə 906-ya yüksəlib. Nərmin Aydınqızı, Baku TV.